Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. Hər kəsin günü uğurlu olsun inşallah. 8 iyun 2026-cı bu gün baxın izləyicilər. Maşallah olsun. Gördüyünüz bu yanıbal alma sahib deyir. Simental mələzdir. Təzə doğub, altında super erkək anqus balası var, mal sahib deyir. Buyurun baxın izləyicilər. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın. Qrupa qoşun. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanıbal alma sahib deyir. Sakit maldır, fağır maldır, sağım rahatdır. Yəni mal sahib deyir, kim istəsə gəlsin, yerində saxsın, yoxlasın, sonra alsın. Gün ərzində səhər axşam 2 evniyə 15-16 litr arası mal sahib deyir, süd verir. Buyurun, baxın izləyicilər. Qiymətini də 4200 manata deyir mal sahibi. Real alıcı olsa təpə aşağı yeri var. Onu da nəzərə çatdırın, bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Hər kəsə öncədən təşəkkürlər.